Salam. Bugün Meydan TV'nin qonağı video blogger Orduxan Teymurxandır. Onu dəvət etdik ki, müəyyən suallar verək və ümid edirəm ki, izləyicilərə də maraqlı olar. Orduxan, necə oldu bu fəaliyyətlə məşğul olmağa qərar verdin? Ümumiyyətlə bu videoları spontan çəkib Facebook'a yerləşdirmək. Yəni nədən qaynaqlandı bu? Niyə bunu özündə, bunu görməyi özündə belə deyək, vəzifə kimi? Əvvəla təşəkkür edirəm vaxtınızı ayırıb Meydan TV əməkdaşlarına məni bura dəvət etdiyiniz üçün. İkincisi, sualınıza cavab vermək istəyirəm. Çünki mən doğrudan da video paylaşmamı çoxdan başlamışam. Çünki bildiyiniz kimi mən 2009-cu ildə Azərbaycanda tətildə olmuşam Hollandiya vətəndaşı olaraq və mən 2006-cı ildən Hollandiya vətəndaşıyam, 1986-cı ildən də Azərbaycanı tərk etmişəm. Amma hər zaman Azərbaycana gedib gəlmişəm. Elə olub ki, ildə 4 dəfə, 5 dəfə vətənimdir, valideynlərim, qohum-əqrəbam orada yaşayıb. 2009-cu ildə məni şərliyərək, yəni heç bir günahım olmadan məni həbsə atıblar. Və çox problemlərdən sonra 2 ay, 20 gün Bayıl türməsində yatdıqdan sonra təcridxanasında çox küllü miqdarda rüşvət alaraq məni buraxıblar və oradan gələndən də sonra bir daha Azərbaycana qayıda bilməmişəm. Anam rəhmətə gedib, anam iki dəfə bir-birinin arxasınca güclü infarkt keçirib. Mənim məhkəmələrimdə, bilirsiniz, Azərbaycanda məhkəmələr necə olur, hamısı qurma olur. Bundan öncə də mən demək istəyirəm ki, hər zaman Avropada yaşayanda, Rusiyada yaşayanda belə Azərbaycanda baş verən bu siyasi durumlara laqeyd qalmamışam. Mitinglərdə iştirak etmişəm, yəni video prosesinə o vaxt başlamışam ki, Azərbaycanda olan hadisələri, hakimiyyət və Avropada necə yaşayırlar onu xalqımıza yanlış olaraq çatdırırdı. Avropa batır, Avropa dağılır. Mən də çalışdım ki, xalqımıza Avropada olan doğru həyatı çatdırım. Avropa necə batır, onu göstərim. Avropa necə batır, bəli, düz deyirsiniz. Onu mən göstərim və bu gördünüz ki, doğrudan da xalq tərəfindən qəbul olunur, dəstəklənir. Elə onu soruşacaqdım. İnsanların münasibəti necədir? Səncə, sən bunu başlayandan sonra sənə hansı münasibəti sərgiləyirdilər, nə şərhlər gəlir, nə kimi? Ümumiyyətlə, neqativ şərhlər varmı, sıravi Azərbaycanlılardan söhbət gedir? Doğrusu, sıravi Azərbaycanlılardan 99% ancaq və ancaq doğrunu mən danışdığıma görə dəstək gəlir. Çox sağ olun, təşəkkür edirik. Hakimiyyət yönümlü insanlar çalışır ki, sarkazmla yanaşalar, çalışırlar ki, yalanlar, təhqirami şərhlər yazalar. Amma yəni, mən bunu gözləyirəm. Amma əsasən, mənim çəkdiyim doğru filmlərə son vaxtlar çox vaxt live çəkirəm, yəni canlı çəkirəm və görürlər ki, heç bir kəsib doğruyub, başqa söhbət yoxdur. Olan kimi də göstərirəm xalqımıza ki, yəni Avropada həyat budur. Bizim xalqımızı aldadırlar, əsasən də Azərbaycan televiziyaları, dövlət məmurları, yəni dünyanın ən gözəl ölkəsi bizik. Halbuki bugün Azərbaycanda dollar oldu 2 manat. Yəni, bu faktdır yəni. Bu yalanlarının başında budur. Daha çox hansı mövzuda videolar mı deyim, ya çəkilişlər mi deyim, Azərbaycan izləyicisini maraqlandırır? Yəni, sən yəqin ki, statistikanı filan, belə şeylər artıq bilirsən də. Çox gözəl, çox gözəl. Sıxmasın, profesionallaşmışsan. Cavabın da bilirəm artıq. Hansı növ videolar daha maraqlı gəlir izləyiciyə? Əsasən, qida məhsullarının qiyməti ilə bağlı. Aha, əsasən, çünki doğrudan da bunu bizim atalar, bir atalar sözü var. Deyir ki, toxun acdan nə xəbəri var? Hakimiyyətdə olan insanların heç aldıqları rüşvətdən, yəni ölkəmizi talan etməkdən kənar maaşları da pis deyil. Özlərinə yaxşı maaş düzqoş eləyiblər. Ona görə də insanlarımız doğrudan da açdı. 150 manat maaşla işıq pulu, qaz pulu, nə bilim, məişət xidmətlərini ödəyirlər, başqa-başqa şeylər. Yəni, insanlarımızın, xalqımızın qarnı acdır.
halk diliyle desek, insanlarımızın karnı acdır. Ve ben her hansı bir produkta bağlı video olduqda çok memnuniyetle insanlarımız izleyir ve çok güzel de reaksiyalar gelir. Bir növ erzak yemekle bağlı, erzak kıymetleri. Aynen. Mən mesela böyle bir sual verim. Heç olubmu ki, mesela küçədə ya haradasa gedəndə tanımadığın bir şəxs, tanımadığın bir adam səni görüb, nə bilim, yaxınlaşıb, nəsə, nə bilim, şəkil çəkdirmək istəyib, nə, ya nəsə belə bir... Olub heç belə bir hadisə? Mənim videolarım əsas Azərbaycan dilində olduğundan, mən də Hollandiyada yaşadığımdan, çox insanlar məni tanıyır. Amma başa düşmədiklərinə görə və görürlər ki, reaksiyalar var, yəni, indi bir söz deyəcəm, biraz gülmə, layıklar yəni çoxdur. Yəni, o insanlar biraz onu ciddiyə almırlar, amma yəni budur da fakt, yəni fəaliyyətimizin əsas... söhbətlərindən biri də odur. Deyilir, sən nə iş görürsən ki, yəni çoxlar maraqlanır mənlə idman zalında, başqa yerlərdə doğrudan da olur ki, 15-20 dəqiqə durmadan söhbət eləyirlər. Nə ilə mən məşğulam? Yəni mənim videolarım nə ilə bağlıdır ki, bu qədər maraqlıdır insanlar üçün? Mən başa salandan sonra doğrudan da hörmət eləyirlər, amma Azərbaycanlılar gördükdə toplantılarda da elbette ki şekil çektirmek istiyorlar. İndi Allah bilir məqsədləri nədir, onu ben bilmirəm. Ama yani çok maraqlıdır insanlar için. Belə adamlar da var ki, indi sən də özün də yaxşı bilirsən ki, səni sevmirlər. Yani hamı sevə bilməz də, bu normal. Normal, yani normal reaksiyon. Hə, normal reaksiyon. Səncə o nədən qaynaqlanır, sənə münasibətləri, sən necə düşünürsən və o insanlara, yani niyə sənə belə yanaşırlar, yanaşma var? Halbuki bu arada onu da deyim ki, onlar sənin fikirlər və əks insanlar da deyirlər. Yəni, müxalif fikirli insanlardılar. Müxalif düşüncəli insanlardılar və onların ama sənə münasibəti biraz, nə bilim, belə yaxşı deyildi, özün də bilirsən. Səncə bu nədən qaynaqlanır? Yəni, indi burada fərqli fikirlər mən səsləndirə bilərəm. Ola bilsin, qısqançlıq da var. Yani ola bilsin ki 2-3 yıl bundan önce benim o siz söylediğiniz benim fikirli insanlar benim etrafımdaydı ve birdenbire onlar beni hiç vakit ya ola bilsin ki ciddiye almayıplar. Ya bu adamın neyi yani bu Avrupa'da yaşıyor her bir şeyi var. Bunun məqsədi nədir? Yani ne istiyor bu adam? Ama ben doğrudan da istediğim ki yani vicdanlı insan, vicdanlı Azerbaycanlı hiç vakit bugün Azerbaycan'ın bu durumuna laqeyd kalmamalıdır. Qısqançlıq da ola bilər, ola bilsin ki, doğrudan da məni şəxsən tanımayan insanlar ciddiyə almırlar məni. Çünki mən filmlərimin hamısı spontan gedir, düzqoş yox, kəsmək yox, çoxu live gedir. Mənim də ki, bilirsiniz ki, mən 16 yaşıma qədər Cəbrayil rayonunun Horovlu kəndində yaşamışam. Yani danışığım da ki həmin o danışırdı. Ya heç düzəltmək də istəmirəm çünki biz əgər Azərbaycanlıyıq deyiriksə biz yüksəklərdə gəzməməliyik. Rəhmətli Elçi bəyin bir sözü vardı. Biz Fransadan xalq gətirəndə ölürük. Bu xalq bizim xalqdır və görürsünüz ki də Hollandiyadan xalq gətirə bilərik. görürük ki də məsələn o xalq maraqlanır mənim gördüyüm işlə. Doğrudan da bu insanlar bizim xalqımızdır da, benim gördüğüm işinə maraqlı. Ona göre de ben hiç değişmek istemiyorum işinə. Çünkü eğer doğrudan da bu benim gördüğüm işi bizim xalqımız beğenirse, onda ben yükseklerde ne gezmeliyim? Biz Orduxan iradları, təklifləri necə kabul edib və belə deyək də, yəni normal yanaşır irada, təklifə, tənqidə. Azərbaycanda olaraq ən böyük problemlərimizdən biridir, tənqidə yanaşma tərzi. Çox istəyərdim ki, doğrudan çox az tənqid eləyirlər. Amma çox istəyərdim ki, məni tənqid edən insanlar, məni tanıyan, mənim yaxın dostlarım, mənim yaxın əqidə dostlarım olsun ki, doğrudan da mən onların o tənqidin səmimi qəbul edim ki, bu mənə bir təhqiramiz tənqid deyil, yəni doğrudan da mənim səhvimi görürlər və bunu istəyirlər ki, mən düzəldim. Yəni, tanımadığım insanın bir tənqidi, yəni səmimi deyil mənim üçün. Aydın, biz son sualda verim. Bu, səni həm də belə deyək də, siyasi mühacirlərin dırnaq içində deyim, düşməni kimi tanıyırlardı daha çox.
Niyə görə sən ən yaralı bir nöqtəyə gəlirik? Sən niyə görə siyasi mühacirlərə və ümumiyyətlə də yəni xaricdə olan azərbaycanlılara belə çox tənqidi yanaşırsan? Yəni onlar sən ümumiyyətlə sən onlardan nə istəyirsən? Ən doğrudan da mənim özümün 5-6 il bundan öncə başladığım ən gözəl bir sualdır. Siyasi mühacir nə deməkdir? İnsanlar ölkəsini tərk etmiş, hər hansı bir səbəbdən ölkəsini tərk etmiş, xarici bir ölkədə, başqa bir dövlətdə yaşayan insanın hamısı mühacir adlanır. Amma siyasi mühacir dedikdə, içində yaşadığın dövləti sənin tərk etməyinə məcbur edir həmin o siyasi proses. Bu, diktatura da adlanır. Və bir insan diktaturanı tərk edərək hər hansı bir başqa dövlətə sığınacaq alırsa və mütlaka bu bir səbəb gətirir və o səbəblər o insanın o dövlətdə elə bir ki, sorduğu da mən gəlim sən Almaniyaya gəlmişəm, mənə oturum verin və o göstərdiyin səbəblər sənə imkan yaradır ki, şans verir ki, sən o ölkədə oturum alasan. Aldıq, dedin ki, mən hakimiyyət məni təcavüzə məruz qoydu, buna oturum aldıq və bundan sonra həmin dövlətdə o diktatura aşmadan, hakimiyyət çevrilmədən biz necə o dövlətə qayıda bilərik bir də? Demək, bu saxtakarlıqdır, yalançılıqdır. Pasportlarını ya oturum alandan sonra travel document deyirlər, yəni gedib-gəlmə sənəti aldıqdan sonra bunlar həmən Azərbaycana gedirlər. Və burada da deyirlər ki, biz Avropada fəaliyyətimizi bu rejimə qarşı davam etdiririk. Ya bu necə olur? Mən ona görə bu insanları saxtakarlıqda iddiam edirəm. Səmimi olmadıqlarını, şəffaf olmadıqlarını və bunlar bu işini davam etdirdikcə bu rejimə qarşı bir ciddi olaraq heç bir mübarizəni ortaya qoya bilmərik. Bax, buna görə də məni sevmirlər, düzü dediyimə görə. Aydındır, çox sağ ol. Təşəkkür edirəm sənə iştirak elədiyivə görə və müəyyən suallara aydınlığı gətirdiyivə görə. Sağ ol. Çox sağ olun dəvət etdiyiniz üçün. Sağ olun, dostlar.